Real Marseille. Amma bu çox maraqlı Real'ın oyun oldu. qələbəsi. Çox maraqlı oyun. De Zerbi mən deyərdim ki, son dövrlərin ən yaxşı məşqçilərindən biridir. Marseille-lə o cür oyun oynadı. Real o heyətlə tam da olaraq şey eləyə bilmirdi də, necə deyim. 2 dənə qol vurdu, ikisi də penaltdan oldu. Və oyunda qırılma nöqtəsi də elə penaldan oldu. Qırılma indi yəqin ki, bunu ancaq Real fanatları deyər ki, bu doğrudan da penal idi, amma mən düşünürəm ki, əgər elə şeyə görə penal verirlərsə, birinci hissədə Militao'nun da qoluna dəydi. Yəni hətta Militao top qapıya gedir, qolu ilə belə hərəkət elədi. Yəni topu konkret olaraq saxladı. Nə vara baxıldı, nə oyun heç nə olmadı. Oyun davam elədi. Amma burada bir dənə top əlinə sürtdü, penalti verdi. Orada bilirsən, elə bir penaltidə belə bir qaydalar da var. Əgər sənin əlin korpusunun qarşısındadırsa və top sənin əlinə dəyirsə, başa düşürəm, bu birbaşa bilərəkdən olmamalıdır bu hərəkət, amma yenə də burada nə nəzərə alınır? Sənin əlin olmasaydı sənin korpusuna dəyəcəkdi də. Ona görə penalti. Nə bilim, yəni elə də yüksək səviyyəli bir oyun olmadı Real tərəfindən, mən deyərdim. Düzdür, 10 nəfərlə oynayırdılar. Amma belə Marseille üstünlük gəlməli idilər də. Yəni oyun keyfiyyəti ilə, kalitəsi ilə belə deyək də, nə deyirlər. Amma digər tərəfdən, bax bayaqdan da De Zerbini də tərəfləyirsən. De Zerbinin Marseille-nə qarşı, yəni 2-1-də qalib gələ bildilərsə, mən hardasa düşünürəm ki, biz deyirdik ki, Real hələ biraz bişməlidir, yetişməlidir. Belə bir bişir. Yetişir elə bir biraz.